Rusiyanın Dinamo Moskva klubu Azərbaycan millisinin futbolçusu Ramil Şeydayə ilə yollarını ayırıb. Bu barədə klubun rəsmi saytı məlumat yayıb. 23 yaşlı hücumçu ilə müqaviləyə qarşılıqlı razılaşma əsasında xitam verilib və sözü gedən klub Şeydayevə təşəkkürünü bildirib. Qeyd edək ki, Ramil Şeydayev ötən ilin yayında Kirill Əsəbətovdan Dinamo Moskvaya keçmişdi. O paytaxt təmsilçisi niyyətinə 9 oyun keçirib və sadəcə bir məhsullar ötürməyə yetdi qalıb.